Əksəriyyətimiz bilirik ki, qarışqalar bir-birinə qoxu yolu ilə əlaqə saxlayırlar. Qarışqa sürüsü bir-birinə dəyir və yollarına davam edirlər. Bu feromon izlərini izləyərək qarışqa koloniyaları qidanın qaynağının, yuvanın harda olduğunu, təhlükəli yerlərin hara olduğunu aid edə bilirlər. Amma bu gözəl sistem bəzəndə dəhşətə səbəb olur. Videoda gördüyünüz o yumru çəmbər ölüm çəmbəri adlanır. Bəzən olur ki, koloniyadan tək bir qarışqa yoluna azaraq ətrafda gəzməyə başlayır və onun buraxdığı feromon izlərinə digər qarışqalar da qoşula bilir və öz ətrafında fırlanmağa başlayırlar. Qarışqaların sayı artdıqca buraxdıqları feromon izlərinin də kəskinliyi artır və digər qarışqalar da onlara qoşulur. Ölüm çəmbərinə qoşulan son qarışqa taqətdən düşüb ölənə qədər ətraflarında dönürlər. Çox maraqlı bir videodur. Bu videonun altına bizə etki etdiriblər. Gəlin burada nə baş verdiyini izah edək. Yəqin ki, Arximedin o Evrika dediyi hikayə yadınızdadır. Su ilə dolu böyük qabın içərisinə girərkən öz həcmi qədər suyu kənara daşırdır. Burada da eyni hadisə baş verir. Suyun üzərinə bir adam tullananda su həmin adamın həcmi qədər aşağı sıxılır. Təsir əks təsirə bərabərdir. Aşağı sıxılmış su yenidən eyni təzyiqlə həmin adama təsir edir. Və adama təsir edə bilmədiyi üçün onun üzərindəki yüngül topu çox böyük hündürlüyə qaldıra bilir. İpdən sallanmış 4-5 yumru daşın olduğu qurğunu yəqin ki, çoxunuz bilir. Qurğunun ən qırağdakını qaldırıb buraxdıqda ortadaşlar tərpənmir. Qırağdakı qalxır və yenidən öz yerinə qaydanda yenə ortadaşlar tərpənmir. Bu biri qırağdakı qalxır. Yəni birinci dəfə daşı qaldırıb buraxdığımızda onun təsir etdiyi qüvvə ortadakı daşlardan ən qırağdakı daşa ötürülür. Bu videomuzda da ortadakı daşlar rolunda bu insanlar gedir. Belə su ilə təmas etdikdə böcəyin içindən çıxan bu məxluqatın adı qılqurdlardır. Bilinən adı ilə nematomorfa. Qılqurdlar müxtəlif buğum ayıqlarda, əsasən həşəratlarda parazitlik edirlər. Çox vaxt həşəratların bədən boşluğunda, xüsusilə bəzi düz qanadlılarda və cəsəd yeyən böcəklərdə parazitlik edirlər. Müəyyən ölçüyə çatdıqdan sonra qılqurdlar sahibin bədən örtüyünü deşib xaricə çıxır və müəyyən müddət ərzində suda sərbəst yaşayırlar. Parazit sahibin bədənindən həşərat suya təsadüfən düşdüyü zaman və yaxud da suyun yaxınlığında olduğunda çıxır. Eyni ilə bu videoda olduğu kimi. Bu arada qılqurdlar heç vaxt insanlarda və ev heyvanlarında parazitlik etmirlər. Bugün çox qəribə bir heyvan haqqında məlumat verəcəm sizə. Bu gördüyünüz canlı venom deyil, nemertindir. Nemertinlər adətən dənizdə yaşayırlar və nadir hallarda parazitlik edirlər. Minə yaxın növünə rast gəlinir. Bədəni uzunla dartılıb yığılıb açılma qabiliyyətinə malikdir. Videodakı kimi balaca görünməyinə baxmayın, ölçüləri 1-2 cm-dən 2 metrə qədər dəyişir. Gördüyünüz bu ağ damar kimi şeylər onun ağzından çıxmır. Ağız hissədən biraz qabaqda da bir dəlik vardır. Oradan vaxtaşırı xaricə xortumlar atır. Bu canlılar mülayim qurşaqda və Arktikada yaşayırlar. Nadir hallarda tropik qurşaqda da rast gəlinir. Xəzərdə də nemertin növlərindən birinə rast gəlinib. Bu növün adı Prostoma clepsinidisdir. İnşallah ki, rastlaşmarıq. Dağış ərazisi, ölüm vadisi. Burada qəribə bir fenomen var. Ağır çəkili daşlar öz-özünə hərəkət edirlər. Bu hadisə uzun müddət elm adamlarına sirr olaraq qalmışdır. Ta ki bu yaxınlara qədər. 2010-cu ilin yazında NASA tədqiqatçıları ərazini tədqiq etməyə başladılar və ötürücülər yerləşdirdilər. Cihazlar mart ayında torpağın ən üst təbəqəsinin şaxta olduğunu, aprel ayında isə 3 qarış dərinliyin nəm olduğunu aşkar etdilər. Bu məlumatlara əsaslanan tədqiqat qrupu bir nəticəyə gəldi. Mart ayında ətrafdakı dağlara yağan qar əriyir və incə təbəqə şəklində vadiyə axır və gecə vaxtı daşların altında buz halqasının əmələ gəlməsinə səbəb olur. Aprel ayında vadiyə ikinci dəfə incə su təbəqəsi gələndə, mart ayında daşın altında yaranan buz təbəqəsi sanki qayıq rolunu oynayır və daşın incə su təbəqəsinin üstündə üzməsinə səbəb olur. Daş altındakı buz təbəqəsi çox möhkəm olduğundan yerdə izlər açır və əriyib bitdikdən sonra geriyə daşlar və onların qoyduğu izlər qalır. Sizmiş prezidentləri Abraham Lincoln və John F. Kennedy arasındakı 100 il məsələsini yəqin ki, çoxunuz bilir. Bilməyənlər bu videonu sona qədər izləyin. Lincoln 1846-da, Kennedy isə 1946-cı ildə Konqresə üzv seçilmişdir. Lincoln 1860-da, Kennedy isə 1960-cı ildə ABŞ prezidenti seçilir. Hər iki prezident cümə günü sui-qəsdə qurban gedir və hər iki prezident başından vurularaq öldürülür. Hər ikisindən sonra prezident seçilənin adı Johnson idi. Lincoln-dan sonra prezident seçilən Andrew Johnson 1808-ci ildə, Kennedy-dən sonra prezident seçilən Lyndon Johnson isə 1908-ci ildən adam olmuşdur. Sizə bu qədər təsadüf nə dərəcədə düzgün? Bəs indiki məşhurlara bənzəyən, amma daha öncə yaşamış olan insanlar necə? Vladimir Putin'dən tutmuş, Game of Thrones'un cırtdanına qədər. Bəs Enzo Ferrari ilə Məsud Özlün doğum-ölüm tarixləri necə? Hal-hazırda yaşayanlar əvvəlkilərin reinkarnasiyası ola bilərmi? Gözəlliyin adı Tragopan'dır. Əsasən Hindistan, Çin və Myanmada yaşayır.
Dişləri şabalı rəng üstündə ağ ləkələr olduğu halda, erkəkləri mavi üzə, sallanıb yığılan çənə altı dəriyə və bu dərinin çıxıntısı olan xırda buynuzlara malikdirlər. Bu mavi dərinin yığılıb açılması dişləri cəlb etmək və digər erkək quşlar üzərində üstünlüyü təmin etməyin göstəricisidir. 2 yaşdan sonra erkəklər cinsi yetişkinliyə çatır və bu göy dəriyə sahib ola bilirlər. Bu quşlar əsasən xırda meyvələr və taxıllarla qidalanırlar. Bir videonun çəkişi bu qədər həngamə ilə başa gəlir. İstəyinizsə sadəcə bir bəyəni və bir takibdir, başqa heç bir şey.